Hazırda dövlət başçısının tapşırığı ilə Qarabağ regionunda yaşıl enerji zonasının yaradılması ilə bağlı iş gedir. Energetika naziri Pərviz Şahbazov jurnalistlərə açıqlamasında bildirib ki, regionda təsis edilən enerji mənbələri yaşıl enerjidən ibarət olacaq. Regionda demək təsis edilən enerji mənbələri demək yaşıl enerjidən ibarət olacaq. Bu ilk növbədə su resurslarımızdaki büyük demek hidroelektrik stansiyaları, o cümleden birçok sayda küçük su elektrik stansiyaları ve aynı zamanda hal-hazırda biz Qarabağ regionunda güneş ve külək elektrik stansiyaları üzerinde de iş yaparırıq.